Tylko jedna głowy mam, koksu 5 gram, odlecić sam w krainie zapomnienia. Ty, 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 ryn, ty, ty. Herkese salam, Triginta Septem kanalında kırmızı ve ak keçel atanın maceralarına devam edilir. Burası kreativ bir at tapa bilmedim. Soxdum, itelədim. God of War Ragnarok seriyasına devam edirik. Bəli, keçen dəfə deməli burada kalmıştık Vanaheim'de. Ayı xilas elədik, canavarları göyə bıraxdıq. O iz bu iz zır tıpırtı. Axırda gəldik burada, Freya'nı da götürdük, atırı ilə dəyişdik. Nə mənada, yəni onu burada saxladıq, Freya'nı götürdük. Gedirik indi Freya'nın qardaşını azad eləməyə. Freya'nın qardaşı haradasa oralarda poxa düşübdü. Poxa düşməyinə düşübdü də orası okeydi də. Bir dənə burada bir nüans var. Mən burada divlərlə, trollarla dalaşmaq istəyirdim. Mən burada hansısa yemək parçasını götürmək istəyirdim. Mən haradasa bunu burada anasını ağlatmaq istəyirdim. Nə bilim, mən hara, nətər, necə eləyəcək bəs? İmkan verəcək bizə oyun, yoxsa? Yoxsa deyəcək buranı bitir sonra? Hər yerdə elə, ah, sandıq. Sandıqda nə var ki belə? Nə itirmişik yolda? Bir sirrləşəcək mi? İnhiller onu iyi hırpalamış, amma Luhana zırhı da onarır adam. Asgard Erdemi. Asgard Erdemi. Qırıl buradan Asgard. Asgard'dan bağlı iş nə istəmirəm. Nu, Atreya olar, mən istəmirəm ya, mən Kratos'a mən olmaz. Diyan. Freyr'ı necə xilas eləyəcəyik? Diyan, Freyr'ın ağzına pox, gözü buradan çıxıb gedə bilirəm. Aa, neysə, söhbət bir siz nədir, deyir, get Freyr'ı xilas elə sonra. Get, deyir, Freyr'ı xilas elə. Yaxşı, getdik, getdik. Deməli bu bölümdə gedirik Freyr'ı xilas eləməyə və mən xatırladım ki, oyun seriyasının sponsoru Kral Games. Kral Games PlayStation diskləri almağa artıq ehtiyac yoxdur. Yazırsınız Kral Games'a, oyununuzu alırsınız, yüklətdirirsiniz, oynayırsınız və kayf tutursunuz və damcı! Və damcı, və damcı buradadır. Tapınağı varır, varmaz işarət bir şey, nə təşkiləyəcəm. Bela bir gir diqqət dağıtacaq. Kara elf kovanı. Ən azından bu kəs hədəfdə biz olmayacaq, hə? Aha. Söhbət nədir? Gedəcəyik baskına, baskın eləyəndə işarət fışığıyla siqnal... Oy bilə. Qulağımın dibində fısıldadı, elə bildim. 7-1-i də qoşmuşam vabşi. Ah, deməli, deyir ki, işarət fışığı olacaq. İşarət fışığını verəcəyi fikirlərin, şeydir. Kimsə orada fikirlərini dağıdacaq, qara elflər. Ah, siyo, suya düşdü. Bunu da vur. Siyo, bu da suya düşdü. Buna bak, bu boyda ruh olasan, suyun içində düşəndə batasan, loh. Loh! Bu buradır, bir də bura var, hə, yaxşı. Haa, deyir Freya'nı təqib elə qardaşım, imkan vermir başqa heç nə eləyək, prosto düzünə Freya'a qədər. Hə, heç nə, o vaxta ki Matre ilə o donuz adam şey eləyəcək. Gedib o xilas eləyəcək Freya'nın qardaşını. Oy, bu nədə ala? Haa, bu cındır. Necə zəhləm gedir bundan? Necə zəhləm gedir bundan? Qoy belə bunu yumruqla döyüm, acım çıxsın. Əslən, balta ilə vursam yaxşı olar. Dondurmuş olum da bir əz. Bu belə. Bir dənə o birisinə də qoy. Bu belə. Bir dənə o birisi. Uzaqda hansı, hanı? Onu da qoy. Bu da belə. Sö, pox oldu, sortlaq. Bazı patlayıcı şimşik saldırıları... Yarıda kəsilə bilir, digərləri savuşdurula bilir. Tektikdə qal və farklarına diqqət elə. İnansan, heç belə o axotda deyiləm ki, durun, baxım, görün, bu mənə vuracaq, mən bunu geri qaytara biləcəm ya yox. Burası basıb çırpıram, düz ona görə tez ölürəm həmişə.
Mən Kratosam, savaş tanrısıyam. Nə olacaq? Cəhdlərim sonsuzdur. Getdi Edian. Freyr, Freyr, Freyr. Gedə Freyr, nə tər tutulmusan? O boyda yarı tanrı deyil. O boyda tanrı olasan vanların tutulasan bu qədər müsadə. Birinci foxu partladaq. Ay, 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 ay. Bifrost'a. Xıyarsanız. Xıyarsanız. Çıx gəl görməz. Köpək qızı gözləyə çıxın burdan yuxarı. Arxanda enemy rəqib var arxanda. Hiss elədim. Qabağımda da var, arxamda da var, hər yerdə var. Ona görə şaqqa şaq şaqqalayıram hamısını. Elxan demiş. Aha, o tərəfdə Nonken də var. Ay sənin ananı siyəcəm burdan. Oy da bir udarı öldürdüm ya. Bu birli de orada. Nor şey amı xardadır balaca. Abi balaca uğraşardadır. Hala buna, hala buna. Hala buna. Ha gördüm deyən. Xıya, bak buna bak, bu cındıra bak balaca. Mən hələ canavarı üstümə hıs eləyir. Hıs eləyir, nəyə qarır bilmirəm. Gözlə o birisini. Birinci bunu. Birinci bunun ağzına baxım. Aç görüm ağzını. Ağzını aç, geniş aç. Sio, heç nə yoxdur, get. Oy, mən onun yan zərbəsinin altına getdim ki. Ağıllıyam da, mən də onun zərbəsinə gedirəm. Gəlin düşün qabağıma ikiniz də. Şaqqalayım sizi Elxan demiş. Bu da belə. Bu da belə. Aç baxım sən də ağzına. Ay sal, təmiz də ağzını, narahat olma, get. Bu sonuncusu deyil. Qoy elə bunu belə maraqlı şəkildə ödəyək. Həfsə bu da belə. Son gəlişimdə bəri daha çox adam toplanmışdı. Yaxşı, daha çox adam var ha. Deyən, gözlə burada nəyimiz var? Yaratıq kemiyi. Arada sır pişiyin nələr qaynatdığına baxmaq üçün dayandırıram videonu. Yəni arada dayanmalar hiss eləsiz bilin də səbəbini. Bu nədir? Hər hangi bir lipan baltı sazı sən mən ardından düyməsinə basara uzun uyanış anında. A. Nə zor söhbətdə bu. Buzun oyanışını sıraz etkinləşdirə bilirəm. Kəl saz səsibi. Tak, burada nə var? Bir dənə bu. Tam ki 3-dəki yoruq ya ateş təhlükəsi hasarı boyuta daha böyük olur. Bu da zor söhbətdir. Bunu da aldıq. Burada bir dənə qalır, o da ki 6-cı səviyyədə açılır. Burada nə isə qalıb? Yox. Dropnir də heç nə açıq deyil. Freya'da da onsuz da maddi gücümüz çatmır. Bunu açmaq istəyirəm. Bax, ox, bilirsiniz nədir bu? Atreydə var, bunda yoxdur. Söz. Yəni buralarda nəsə maraqlı şeylər var idi, elə bil ki hiss eləmişdim. Bu da belə. Burada deməli o var. Mən hara getməliyəm buradan? Aha, necə nifrət eləyirəm belə yerlərə qarma qarşıq. Bilmirəm hara. Bo, bo, bo. Aha, bu zəhər atırmış ətrafa. Yaxşı. Yaxşı, yaxşı, yaxşı. Diyan. Biz hardan getmişdik, hara gəlirik? Belə mənalı bir sual. Çox müstəvidə başa düşülə bilər, no? Siz əsas odur ki, siz özünüz tutduz mənasını. Nə üçün soruşdum, bu sualı verdim. Deyən, biz hardan getdik? Onsuz da yol bir dənədir bu tərəf. Qaldır getdik da, heç nə.
Aha, uğraş yenə. Yenə balaca, aha girdi onun arxasına. Ayda necə cındır şeydə bu balaca. Gök sunağı nədir ala? Hə, gök gecə gündüz dəyişən söhbət. Get burdan amıq. Kincisanı. Aa, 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 aa. Başa düşdüm. Yanda görürüm oranı. İmkan var sizin içində o norkerdir, nədir onda elə diri-diri yandıraq da. Yandı mı? Yandı, sən öl yandı. Sağ çivə. Bu niyə aktivləşdirmədi, başa düşmədi. Mən almadım o gücü. Al, bu da belə. Deyəm, mən o gücü almadım ki. Almadım. Belə görünür ki, almamışam. Oha, gör nə qəşək görünür. Ox, nə qəşək görünür. Uf, ürəyim buzlu kof istədi. Deyən, buradan hara, deyən, buradan hara, buradan hara, buradan hara, burada, bura var idi. Burada, bura vardı. Bir havanı dəyişir. Bir dənə mən sırf baxmaq istəyirəm necə dəyişir. Ya hələ lazım deyil. Məsələn, gecə gəzməmişik, həmişə günüz gəzmişik. Gecə də yəqin ki, öz sirləri var. Gecə gəzək. Sonra baxarıq o gecə ilə gündüz necə dəyişir. Hansı da belə başa düşürəm ki, sujet xəttinə görə lazım olacaq bizə baxmaq. Bura nədir? Məsələn, deyəsən, günüz bu olmur. Sadəcə bura nə verir bizə? Yaxşı, qoy bir dəfən dəyişəyə baxaq. Dəyişəyə baxaq, ora gedək. Ya deyəcək, mimiri xilas elə. A, yox, elə dəyişməliyik. A, sujet xəttinə görə də dəyişməliyik. Mən bunu niyə şey eləmirəm ki, izləmirəm. Gəl görüm nətər olur, necə dəyişir. A, bir neçə dəfən ətrafını çəkməyə yoxla. Canavarın səsinə bax, gör necə zordur. Uyda, necə super səhnədir la. Canavarları görmədim, amma təsəvvür elədim necə biri enir, o birisi onun yerini tutur. Wow. Siz hər şey imagination-a buraxmaq lazım. Təəssürat, yox, təəssürat nə deyirlər ona? Actions in this realm follow the prophecy of the giants. Atreus believes Ragnarok is inevitable. Burada elədiyimiz hər şey kəhanətdə yazıldığı kimi eləyir. Ragnarokun dediyinə görə. They told us the sum of our choices were predictable. But we have changed, haven't we? Hə, deyir ki, Ragnarokun gələcəyini, yəni qarşısını almaq olmadığını dedi şey Atrey. Freya da deyir ki, düzdür, kəhanətdə yazdıqları, dedikləri konkret söhbətdir, düz söhbətdir. Sadəcə olaraq bəzi qarşısı alınmayan ya da dəyişilməyən məqamları deyiblər də bizə. Yəni, nəticədə kaderimizi özümüz yazırıq da yenə də. Al, donun görüm. Bu, vəbşə düşdü. Döşə Freya. Bir dənə, iki dənə, üç dənə, dörd dənə, beş dənə, altı dənə. Pox olduz mu? Mən də bunların bir yerdə az qala olurdum. Deməli, öyrəndik ki, bunlar ölür, gedir Odinin yanına qayıdır, təzdən yenə ölür. Qayıdırlar bura, təzdən yenə ölürlər də yəni. Nə onlar dedi, Heimdall'ı öldürəcəksin, amma sən o yolu seçmədin. İlk tanışlığımızda olsa, haqlı çıxa bilərdi. Ya sən? Hələ də Ragnarok istəyirsən? Odin'ə hesab verəcəyi çox şey var. Groanın kəhanəti doğru isə bəlkə diyarım nəhayət hüzur tapar. Bəlkə də mən bularım. Muhabbətə limon sıxdığım üçün özür istəyirəm, amma kəhanətin safsata olduğunu kanıtlamadıq mı? Of, Mimir, nə? Yaşayan ən qızıq adam. Yaşayan ən ağıllı adam söhbəti vardı axı. İndi yaşayan ən qıcıq adam. Mimiri yaman qaralıyıb Freya. Nu, haqlıdır qaralamaqda. A, burada Drapnir lazımdır, mən deyirəm.
Açıq bur görüm Drapneri. Buradan da yol var. O heç əsas yoldur. Bir də buradan sandığımızı götürək. O boyda Drapneri götürmüşük. Deyən məlum məsələ. İstifadə eləməliyik qızıl qənimət götürmək üçün. Cücə çeliyi, Asgard çeliyi lazımdır mənə qəşək gücləndirmək üçün paltarlarımı. Demişdim ki, bu amıqlara heç xoşum gəlmir o amıqların. Aha. Başa düşdüm. Başa düşdüm. Vur görüm bura. Çək görüm bunu. Bu tərəfdə nə var? Hələ oranı dondurub gedirəm kişi-kişi. Elə əsas denən oraymış. Ay yox! Zəhərlədi. Ay da mən yarı yolda zəhərlədi. Aha. Sevmirəm də belə yollar. Bilmirəm düz getdim, səhv getdim. Kim tüpürdü mənə? Kimdir o? Kimin cürəti çatır? Kratosa tüpürməyə deyən. Qoy qayıdaq baxaq ey. Gözüm arxada qalmasın. Çünki. O biraz bu tərəf göstərir. O birisi də o bir tərəf. Heç bilmirəm ayda. Heç bilmirəm hansı tərəf düz tərəfdir. Bu da belə. Zəhər nəzədə bax. Allah yox, bura gəlmişik ki. Bura gəlmişik ki. O necə olur ki? Bura nətər gəlmişik? Niyə gəlmişik? Nə vaxt gəlmişik? Nəysə, eyni yeri 3 dəfən keçək. Nə olacaq ki? Çək bunu. Getdi elə. Freya ölsə də olar. Freya heç nə olan deyil. Burada getmişik kimi görünür. Yəni sandığı açmışıq da. Deməli onda buralarda bir kurs olmuşuq ha. Bura təsadüfən nəhənglərin... Ayda, heç bilmirəm haradadır divlər. Freya qabaqdadılar deyil. İşarət ver. Davay əz işarət verdim. Getdik. Gördü birinci ox atanı. O belə. A. Diyan. Bifrost necə işləyir? Tutmadım tam. Sağ çıvə. Buna bax. Kişidir bu. Kişidir bu. Öl elə. Xiyarskoy. Xiyarskoy nədir Allah? Elə şey var, elə söz var, xiyarskoy. No, əslində təyin edici söz kimi var. Yəni sifət, xiyarskoy. Necə, xiyarskoy? Əsəbləşdirməyin məni. Səhərin gözü açılmamış oyuna girmişəm ki, mən əsəbləşdirəsiniz, siz başa düşmədim. Bilirsiniz də, bu dəqiqə səhərdir, indi bilmirəm o video nə vaxt paylaşılacaq, amma yuxudan oyanmışam, aradasa bir yarım saat heç keçmədi. Gəl, oturdum oyuna, dedim sizin üçün davam eləyim əsas söhbətləri. Ya yalan deyirəm, sizin üçün yox təbii ki, özüm üçün çox həyəcanlı məqamda qalmışdım, çünki... No, təbii ki, sizin üçün paylaşıram da videonu, özünüz də bilirsiniz. Getdik. Buradan deməli yoxdur yol, aç görüm buranı. Aha, partlat görüm az buranı. Gözdə az buranı partlat görüm, nə çıxır bunun içindən. Kərtik gümüş. Kərtik gümüş. Deməli, keçid buradır, oha, ora nəsə yaxşı yer oxşuyur, maraqlı yer oxşuyur, daha doğrusu, yaxşı yer yoxdur burada. Aha, buradakı sandığı da açıblar, yoxsa mən açmışam. Mən burada olmamışam axı, mənim yerimi açıblar onda. Belə çıxır ki. Aa, enherilər uğraşdı axı, gəldikləri yeri talayırlar həmişə. Taladılar, açdılar hər yeri. Mənim sandıqları, mənim olmalı olan sandıqlara mənimsədilər uğraşdılar. Mən də onların canlarını mənimsəyəcəm. Gözdə, gözdə, sən... Blatın... Aa, bu nədir la? Blatın oy nədir? Bu çox sürətlidir. Yox! Qaldır görüm. Valla bir fröz şey də qaldı. Aha, düymələr zat da səhv sallam.
Bo! Bo! Olmaz öyle. Aa! Ay, Blatnoy öldürdü beni. Neyse, mırtlaşma, çox mırtlaşmanın sonu budur. Bilirəm axı bu canavarlar vəhşidir, özü çox vəhşidir. Görmüsən adı da Blatnoydu. Diqqət et, alfadır bu. A, Blatnoy alfadır, dayan, qəşək. Al, Blatnoy alfa. Blatnoy alfa. Bir dənə də belə çak şub. Sağ çivə. Bir dənə də belə İvalcinin poxpüsüründən. Sağ çivə. Mənə hücum eləməyin azada bax. Oha. Sən mən belə... Aa, Bifrost. Bifrost nətər artdı? Nətər elədi onu? Oha, oha, əsəbləşdi. Aha. Oha, oha. Vertolot. Vertolot kimi gördünüz nətər elədi? Bunu gördünüz vertolot kimi eləməyini? Belə bir şey də eləmək istəyirəm, yoxlayaq. Aaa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 
Sağ çıma bilet. Öl elə. Öl alfa bilet. Blatın. Neyse Blatnoid öldürdük. Bu yaratığa vana hem ormanlarına rastladıq. Bu da getdi. Oxuyarsız istəsəz. Narın kupası, kaynaqlar, muazzam bir kurbanın bir damla kanını Van Hem ormandakı vulverver kokusunu nəm nəyini, nəsə yaxşı bir şey oxşadı. Yığıtıqlıq, nazarlıq, yığıtlıq Spartanın öfkəsinin. Mən olsa qəzəb neməti yoxdur, mənə bu lazımdır. Yığıtlıq. Daha az sağlıq yenilər, amma bir sürəliyə büyük bir kuvvet dəstəyi və can çalma sağlar. Bu deməli burada yiğitliyi bu söhbətdir. Deyir ki, can az doldurur, amma kuvvet bonusu verir babat. Yoxlayarıq, sırf ona görə seçdim. Deyən Allah hara gedirdik. Blatnoy burada öldürdük, adamı yermiş burada inherini. Buna bak, orada ora elə mənə gəl deyir, at deyir əslində. Ama ora çatmır ora, getdi. Burası oranı boşuna açmayıblar da, yəqin ki orada nəsə var, hansı ki biz sonradan eləməli olacaq. Qayıdıb yəqin vuracaq. Ya gördünüz, ora çatmır. Neyse, getdik. Bu nədir? Bombadır bu, bomba yoxşur ama bomba deyil. Aç. O başını kəsdiyimiz şey. Ondan. Vah vah. Zavallı Nitok. Yolumuza çıxdı. Ondan şübhəm yox ama merak etdim. Burada ne işi vardı? O Midgard'dan ayrılmamı önləyən büyüsündə dünya ağacının köklərini kullanmış. Nitok nerede olursa olsun ağacın köklərini korur. Anladım. Odin'i istifadə elədi və o bilmədən bədəlini ödədi. Bildiyimiz Odin. Biz öldürdük de nəticədə gör nə buydu da. Əjdaha deyil konkret. Deyil, yox, burada olmuşuq. Əjdahanın yanına gəlmişik. Burada, bunu öldürmüşsə burada olmuşuq. Burası bura mı gəlməliydik biz? Tamamilə səhv salmışam bütün şeyləri, yolları. Bəlkə, mızraq. Allah deyilən də bayaqdan heç bunu görmürəm. Burası sual, mızrağın yanına buradan gedirik. Boşa düşdüm. Getdik. O partlatmır ha, yerində qalır. Zordur bax, o söhbət zordur. Sırf o çoxalan üzü var deyə bu mızrağın əsasında, ona görə belə şeylər elə bilirik. Xarita güncəlləndi. Nə hara əlavə olundu, bir dənə baxım, yeni bölgə. Yeni bölgə nədir? Kuzey yabanı. Bu nədir ala?
Burada her şey böyle renkli, kırmızı, sarı, böyle yaşıl. Neyse, ortalığını bir-birinə qatarsan ora girəndə. Yetərincə oyalasaq, heç bir Atreusun fark edilmədən girib çıxacaqları tez olar. Endişə Atreus deyil. Tək başına savaşmaya hazır. Ooo, gök sınağı haritaya ekləndi işte. Ooo, siz eşitdiniz onu. Artıq oğlunu güvənir. Bunu götür, bunu yox. Bunu vur. Bunu yandır. Burada bir dənə gecə gündüz dəyişmə eləyək. Skolu çağır lütfen. Skola bir dana vızıv atım, havanı değişsin. Daha doğrusu günü. Hazırsan? Hazıram sen. Kardeşimi almadan gitmeyeceğim deyir. Oy da ne zor da la. Bir anla fikirleşin, real hayatta da gece gündüz değişmeyle baş verir de. Gördüm dana iki tane canavar çıxır, biri ay, biri güneş təqib eləyir. Və fikir bir... Gəlin təxmin edeyim. Aşağı düşəcəm nəsə yekə bir xiya gələcək. Bir yekə Mıx Məmməd gələcək. Gəsən ondan dalar. Sana gəlirik, İngvi. Aha. Bu nədir ala? Heimdall. Yerinizi bəlli elədiniz. Heimdall. Geri zekalılar. Kraliçe öküsü otu değil mi bu? Komikti bu arada. Öküsü otu ne de la? Görüşmeyeli çok oldu. Heimdall. Aaa! Kehanetten qata bilmirik. Heimdall gelir ki bizim karşımıza kessin. Biz onun anasını ağladacaq. Sen de bizim ufak mələzəm babası olmalısın. Ha? Şanslı günüm, hesabın çok kabardı yavrum. Senin de hain. Odin'in köpeği olmaqdan yaxşıdır deyir. Git. Bu yük mənim. Yardım eləyə bilərəm. Bilirəm ama başka yerde lazımsın. Doğru deyir. Son gördüğümde Celalinin ateşi sönmüştü. Celalinin. Bunu istemediğini bilirim ama sonunu ikimiz de bilirik. Görüşürüz. Boş yere özünüzü aldatmayın ama merak etme Frigg. Şunu bir halledeyim, sırada sen ve kardeşin varsınız. Gel amık. Evet, görək sənə. Sağ çivə, ite zada bak. Bu ne öfkə? Neyse, dalaşacaq da bundan heç bir şey belə. Aha. Aha, deyim məyus olmuşam. Gözdə sənin ananı mən məyus eləyəcəm. A, yox, tam əksinə, ananı məyus eləməyəcəm. Sox çivə. Döşə, döşə, döşə bir dənə də belə. Ayda, qaç deyə. Gözdə. Baldur sən mi öldürdün deyir. Nədir Baldurdan xoşun gəlir deyir. Arvadın idi. Yo ərin. Ay bilə, gözdə. Nə oldu hala? Heylənirsən mamıq. Sən indi mən itini öldürüm, sən bax. Bu get. Ayda öldürdüm. Sən öldürdüm hala. Pekala, tək tək o zaman. Çubuqla öldürəcək. Ah! Gördünüz nə tər oldu? Deyir, çubuqla gözdirdi məni tutmağı. Və əlində çubuğu partlatdıq. Şey oldu ki. Mızraq ən iyi şansımız da var. Nə oldu? Aa, yavaş. Biləklərim yeni aldım. Sən biləklərini al. Oy. Qıyamam. Ala canım. Hilarious. The Scion of the Aesir brought down
by an old geezer's cane. What? Bu necə tutum mən? Bu deyəsən. Ay da deyəni. Oy oy erkək, nə oldu? Aha, bunu nətər tuturuq bəs? Buna bax, bunun bıçağı var ya, bu oğraş bıçağı. Ben nətər eləyirik buna? Yox, nə yox? Ağzına box. Yox. Ben nətər? Bununla nəsə eləməliyik biz deyən. Aha. Armud dibinə düşər deyir ha. Ha, yemirsən ha. Bəs nə qayırıq, necə edirik? Bu bundan olmur axı dalaşmaq deyən. Aa, belə, ancaq belə ha? Nə, nə qayıracam ki belə? Aha. Aha, qabağıma da çıxdı xiyar. Ayda, can azaldı be bu. Ey, içinə bəhməz, gözdə görmə. Spartalı öfkə, yox bu yox. Nazarlıqlar, an, nazarlıq. Bu yox, bu yox. Ruhların taş heykəlciyi. Bu nə, gözü yom, hansını götürəsiydim? Bu söhbət də qəşəngdir. Bu da yaxşı söhbət. Aha. Haa, oğlan görünür deyir sənə. Çəkdi. Ben nə varım ya mən bu mizraqla? Bu mizraqla nə varım bəs? Yaxşı, mizrağı verilər mənə tutaq. Aha. Dirənci artırıb, psiyotaki artırıb. Aa, öldürdü məni. Pərdə kapanır, atarlı bəy. Deyən, söhbəti tutmadım, deyən. Canım azından girmişdim özdə. Aa, söhbəti tutmadım. Bundan nə eləməliyəm mən belə? Buna qayırım, bax. Odaqlanmaya çalışıram, tüylər demiş. Bəlkə hansısa zərbəsini geri çəkəm. Aha, batırdı. Azca batırdı amma. Mırtdaşır, bu bizlə dalaşmır. Aha, deyir danışmaq üçün gəldin. Deyən, hə, sən ananla danışacam gözlə. Aha. Bəs sən bayaqdan sən sarı-sarı çırpırdın zərbələr. Bu xiyara bax çəkilir. Bilmirəm, ümumiyyətlə bu nəyəsə təsiri varmı? Bak, qaçır hər dəfə. Bir dənə təxminim var əslində. Bir dənə təxminim var. Gəl bura. Şo, təxmini tutdum. Başa düşdüm, temasını tutdum. Mızraqları yerə səpəliyirəm. Bu yaxınlaşanda belə döşürüm buna heç nə.
Все, Теман тутту. Все. Oho, vurduk. Sen bana vurdun ha? Əsəbləşdi. Yavaş. Heimdall'ın diğer değişimi zaman yavaşladı. Saldırıca bir açıklığı yaratmak için. Heç deyir yadıma gelmir. Axırın zəfə kim beni vurmuştu. Ve indi vura bilirik bunu. Aha. Aha, dayan, bilmədim. Nə oldu, Allah, haradasan ama? Ayda, mən niyə qalxanı tutdum xiyar kimi? Xiyara bax, hadi kardeşim, bir açığını yakala. Yakalamana yakalayacağım onu da. Şiş də budur, deyir, tanrılar şey, zırh. Ay, sən zırhına zada bax. Bunun zırhına zada bak hala. O epik mahnıya kulak asın siz. Ne mahnı? Oho epik mahnı. Çok epik mahnı. Yok. Çok epik mahnı oxuyur bir dakika. İndi hiss elədim. Ne diyeceğimi açı. Haydi qalxan, zirehi tut da ne ala, zirehi tut. Qalxanı da doğrusu. Haa, elə bilsən mən qaça bilməyəcəm sən zərbələrindən amıq. Aha, yenə mi? Ha, yenə mi? Haa, di get. Di get. Bir. Başka olan yok. Uy da ne epik sahnedi. Golu getdi. Dur dur. Peçin odun koyduk. Allah'dır sen öldür Kratos. Dur biraz. O boş kafanda ne keçir? Oxuyuraq ağlımızı, bax sən. Yoxsa mana acıyıb canımı mı bağışlayasın? Ha? Vazgeçersen yaşarsın. Bu cürü mü deyirsən? Belə mi eləyək? Onun var ya, bağırsaqlarını deşəcəm. Qolu getdi. Qal qolsuz. Uy bülə. Bu sənə son xəbərdarlığım. Nə qədər uyarsan da boş. Öyləcə çəkib gedəcəyini mi sandın? Qızda, dişləri qızıldandır. O işlər elə olmur. Allah qolunu qopartdıq. A, uğraşa bax. Kaderimi sən çizəməzsin. Ha, vse, bu deməli ölüm istəyir. Sən öldün yavrum deyir. Məncə sən öldün ey yavrum. Aha, poxa düşdük. Aha, hamısı qır. Çox çivə görmə. Burada mə şey, zərbə zat işlədi. Ayda. Neyse, o da gedər. Gəl. Bilirsən mən kiməm? Hə, mənə heç bilmək də lazımdır. Mən Azer'ın 5-2-siyəm. Ay da dayan ala. Al, Azer'ın 5-2-si dedin nə? O, kırma oğlunda tapacam deyir. Çox çivə görmə, burada mən deyinmə öz-özünü yalandan. Al. Məndə də var o şeydən, Bifrost'dan. Buradan sadəcə birimiz canlı çıxacaq. O da mən də yəni. O da keskinliklə sən olmayasan. Ay, Dian! Olmadı da, olmadı da. Olmadı Heimdall. Olmadı.
Aha, nə deyir? Nəsə, ox. Pis dəydi bu. Oha. Yorulmuşam deyir səndən, mən də hiss elədim. İşlətməyə vaxt tapdım gücü. Düzdür. Ay, dəlim dəydi. Oha, oha, oha. Bu belə, bu belə. Oy da, Mimirin başa düşdü. Qəşəy bu səhnə. Öldür onu Kratos. Qardaşım, qardaşım. Sən bu deyilsən. Olmaq istədiyim bu deyil. Canavar. Buraxacaq. Ya öldürdü. Yox, öldürmədi. Öldü. Öldü. Mimir xəbərdarlıq eləməyə çalışdı. Ki bu sən deyirsən də yəni. Son sözdə Heimdall'ın canavar oldu. Kratos yenə tanrı öldürdü. Dayana bilmir də bu kişi. Kratos. Kratos. Bu. Ha? Kadri bozacağız dərkən yine pençəsinə düşdük. Öldürdük. Öldürdü Heimdall'ı. Sən öl öldürdü Heimdall'ı. Kehanetin köleleri. Freyr, Freyr ne dala? Heimdall'ı öldürdük. Bizsiz hem eyni anda ləzzət elədi. Ləzzət elədi. Konkret kayf tutdum bunu öldürməkdən. Ama eyni anda da belə içimdə bir boşluq yarandı da. Yəni kaderin arxasıca gedirik də yenə. Yenə də kehanetin arxasıca gedirik. Kratos öz dünyasından belə danışmışdı da ki, kehanetin arxası ilə gedən adamlar, yəni daha doğrusu qarşısını almağa çalışan adamlar onu lap da sürətləndirməyə başlayırdı. Eyni şey oldu. Prosta bir şey deyim sizə, mən Heimdall'dan daha büyük bir döyüş gözləyirdim. Belə bir şey gözləmirdim. Neydi pırt eləyən? Bu nədir? Nə verdin mənə? 9 diyar emblemi, nazarlıq hepsini. Diyar döyüşümün sırasında yakın döyüş hasarını artırır. Yaxşı söhbətdir, amma bilmirəm 9 diyar nəyi nəzərdə tutur bu relik. Gözlə, zamanda diyar değişimi yarataraq uzay və zamanda bükülməyə... Ooo! Ooo! Zamanında Aesir'in bekçisi Heimdall'ın kuşandığı kılıç çox kəlləyi bədənindən ayırmışdı. Qəşək. İndi biz onun başını ayırmadıq, onu yenə də öldürdük. Neyse bunu şey elədi, dolum sürəsini. Bu daha zor relikti deyim sizə. Zaman zad dayandırır. Bax. 5 saniye özdü. 5 saniye sən bossu çırpa bilərsən qəşəksənəs. Dolum sürəsi prosto 4 dəqiqədir yani çoxdur. Eh Heimdall, eh amıq. Ben ol da. Ben ol da. Dayan hə, yox daha yaxşı ideyam var. Göz, ox bu nə dala. Başına niz xırta gör. Daha yaxşı ideyam var. Ben ol da Heimdall. Ben ol da oğlumu öldürürdü, məni öldürürdü. Nə bilim, sağ çıxmayacaqdım buradan. Ben ol da. Ben oldu. Bir get. Göt burulğanı. Getdik. Kratos'un gizli silahı şeydi da, Priomud da göt burulğanı. Arxaya 6 dənə mızırağı, 5 dənə mızırağı soxursa. Ayda, nəsə çox pis oldu mi? Bir tərəfdən zor, bir tərəfdən də pis. Pis Kratos'a görə, zor Heimdall'ın ölümünə görə. Çünki kehanətdən qaçmaq istədiyi yenə də onun pensiyasına düşdü, Mimir demiş. Və Kratos da öz əsəbini saxlaya bilmədi, yenə də əvvəlki halına dönür. Halbuki Mimir deyə də, bu sən olmaq istədiyin adam deyəsən axı. Bastı öldürdü. Canavar dedi son sözü. Bu nədir? Hey, bir əl atsan. Qurtarma ekibi işini bilir deyir.
Kratos elanıza eləyəcək də indən sonra, hə? Bu nədir? Kertik gümüş. Ayda, deyəcək söz də tapa bilmirəm. Elə bir şeydir ki, momentdir ki. Ah! Bu nədir? Atrenya qırmızıdır. Ah! Nə oldu təxmin elə? Bir pusuya düşdük. Prayer yaralı, onu buradan çıxarmalıyıq. Ben korurum ama kapıdan geçemeyiz. Kapana düştük. Gözdeyi bir de kapanı açacağım ben size. O. Öyle yaxşı düştü sanınız ora. Bir tane de böyle qucaq. Alov dolusu qucaq. Alovlu salamlar. Ha, sen de rəqibsən. Ha, gördüm. Al bir tane böyle. Bir tane götür böyle. Öyle havadayken. Gel görüm sen de. Soğuk çivaz. Görməz. Gör biraz. Görməz. Görürəm. Gəl bura. Yuxarı çıxmağa axotum yoxdur. Hörmət siz deyiləm özün düş. Böyüklərin sözünə qulaq as. Sonsa dək dirə bilmədi bir fikrim var. Harda? Nə bizi pusuya saldılar da bu kimi. Bu! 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 Bol olmaz axı. Canım getdi axı mənim. Hələ ona, hələ ona, hələ, hələ oğraşa bax. Hələ oradakı oğraşa bax. Deyə nə, can, can verin mənə. Gəl, bə, yaxşı gəldin əlimə. Buradan belə, burada da can. Aha, gəldi amma. Qaç da bunun əlindən. Ən yaxşısı budur. Dur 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 bar bar nə? Nə dedi? Aha, axş. İki nəfərsizsə belə eləyək də biz. Mən birinci bu xiyar öldürüm. Oh, sən belə şeylərin zadda var. Soğuk çinə görmə. Bu bir. İki. Üç. Hohoho, nə qəşə partlatdıq. Bu da belə. Enheri komutanı. Komutanı da öldürdük. Komutanın da... Ama bu oyunca kendilerini işinlanmak için bir frost kullanabilir. Heç. Pox yiyirlər bir frost kullanıb. Kişidən indi bunlar göy. Kişi olub da bir frost zat... Aha, prayer da. Yox, sen dur. Bir şey düşünürüz. Ha, nə düşünürsünüz? Öldürdüm da hamısını. Hapsanadan qaçır. Mən darayaram sən, daşıyaram sən. Sən nə? Kəndim gedərəm. Gedə bilməzsən. Yavaş, yavaş. Məni takip edin. Hohoho. Şey, gedən var. Ah. Nə zor söhbətdir ala. Bu nə zor söhbətdir. Belə şey xatırlamıram mən. Hansı oyunda var idi belə? Yəni Kratos'un oyundan hansında? God of War'ın. Epikliyə baxın. Qalxanla. Oho, pox kimi. Fəna saldın ağaca deyir. Hə, mən Atreus. Yaxşısan? Yusalam, yox. Ala, vaxtıdır tanış olmağı Freyr'lə. Bu axı Freyr'lə tanış olmaq istəyirdi şəxsən. Freyr çox əyləncəli adam. Görsən, kayfarikdir. Durur fürsətdən... Davam, davam. Sen neye bakın ala? Epikliğe bakın siz. Mənə neden selə gəldi ki imdal ölmüyü? Tekne nerede? Nehrat. Çabuk ol, neredeyse yetiştiler. Nerede? Origami kağızını attık suya. Vay canına. Freyr'in təknəsi. Toplanacaqlar, gitməliyiz. Nə zor şeydi ala? Cibinin... Aa, babu yolcudur yekə, görsünüz. Bu heç bizim tərəfimizdə olan qara el. Ya ağ elf. Rənglərini də ayıramıram. Yolcunun qılıncına baxın siz. Ya bu ağ elf imiş.
Çok kayfarik adamdı Freyr. Yaxşı olacaq. Oxşuyur ha, bacısına oxşuyur. Ha. Soruşmayasınız, bəs öldü, ölmədi, Heimdala nə oldu? Deməyəsiz. Aha. Orada nə baş verir elə? Hadi be. Sıçtık. Sıkı tutun. Oha. Demek uçur bu. Freyr gülür. Yaman korktuz deyir. Sıvat dalıcı görməliydi. Sakin olun. Havada uçur. Ha ha. Uçur mu deyir? Yok amıq. Gəzir. Bilirdim əslində. Bəs o bir elf hardadır, qara elf? O nə səsdir? Heç xoşuma gəlmir. Qonaqlarımız var. Yəni havada uçan nə var? Əjdaha? O! Nə vardı, nə? Vivern. Bir tane daha. Kolay olsa şaşardım zaten. Yardım etseniz. Çok hızlılar deyir. Dikkat! Yolcu. Nişan alamıram arkanda. Qurban verici özünü. Deyürfe. Demek özün qurban verəcək, deyə Freyr. Bir gir. Qurban verir özünü. Ya yox, girir yapma, yox qurban verir. Vanaheim için. Bu bir. Bu iki. Özünü qurban verdi. Ayda. Bizi öldürməyən bir dənə yolcu var idi, o da öldü. Kədər. Kədər. Bir vir getdi, bu da belə getdi. Mən də demişdim belə epik səhnədə hər şey bitəcəydi də. Əslində bir vir kimdir ki buna görə pis olmam. Burası da yolcudur, hiç tanımırdım. Ah be bir gir. Yapma, bir giri öldürmək o kadar kolay mı? Səncə bundan sağ çıxa bilir mi? Aşağıda oturmuş canavarın tüyləri ilə tırnaqlarını təmizləyir, görərsən. Kesin öyle. Vardık Salih Ingrid. Biraz daha dayan. Başka seçeneğin var sence? Ben de sevinmiştim. Ben ejdaha ile zaten dalaşacağız. Ejdaha yok, bir şey yok. Ejdahalar öyle diye sanırım olanlar Midgard'daydı. Onlar da bası öldürmüşük. Oh, ağ elf de buradadır, Lunda. Lunda bize bez ve kaynar su lazım. Al kök ve kuzu terası, bilirəm, bilmirəm. Zamanında az bir kanama durdurduk. Merak etme patron. Korkma, sen işkence görünce eşyalarına tərpənmədim. Sakit, sakit, bana ne fırsa kaldırsın ha? Freya, şu kıza yardım mı etsin? Ya hepten devralsın. Sakit dur. Kanama duracak, sen de Sindir'in evine götüreceğim. Otlarımın kalanı orada. Yokluğunda diyarı biz koruyarıq. Dördümüz. Vanaheim emin ellerde. Hala dört nöferin elindedir Vanaheim.
Sindirin evinde parti. Tekinem. Tekinem değil. Tekinem. Aa, bize verdi. Sen olsun. Gökləri aş. Provasında güneşləni. Az əsmərlik yarar sənə. Bu vani tanrısını qürurlandır. Aa, gəmisini bizə verdi. Əfsanəvi gəmidə o Freyr'in təknəsi. Təknəsini mi verdi? Super. Bu, bana seçenek bırakmadı. Gerektiğini yaptın. Yazıldığı için değil. Lazım oldu. Aa, atasın dediği söz. Lazım oldu diye elədin. Yazıldı diye yok. Kehanetin köleleri tamamlandı. Kehanete göre Jahorn Ragnarok'a haber verecek. Nasıl yapar bilmirəm. Odin'in kütüphanasında oxudum. Eğer dur Atreus. Bunu baş başa danışarıq. O iç səsidir. Bayağı orada it var idi, onun səsidir. Deməli indi artıq buynuzu biz daşıyırıq. Heimdall'in kabzası bizdədir. Neyse, ölən şey ona təşəkkür edəməm. Aa, bunlar sevgilidirlər, ağ elf, qara elf. Sağ ol Kratos, oxuduzmu deyir? Bizim istədiyimiz də oydu. Konsul hatalarımızdan ders almamız için her şeyi risk attı. O dersler artık hatırlanacak. Sağ ol Kratos. Elfler de, biz de bunu unutmayacak. Değmez bırak. Aralarındaki kan davasında kolay kolay unutmayacaklar. Hepimiz için barışa giden bir yol var. Kimse kolay olacak demedi ki. Kızın ayaklarına bak, oğlan ayaklarına bak. Oğlan ayakları daha bahamlıdır. Kızın başınıza da bak, boynunuzu düzeltti. Bu, bir sizde şuur altı mesajdır da başa işitirsiniz. Zarafat, zarafat. Demeli, tekne bizde. Boynuz bizde. Heimdall'in kabzası bizde. Zamanı dayandıran. Ne bileyim, her şey bizde de. Yani. Day, bundan artık ne lazımdı bize? Ne deyir bize bu? Hazır olunca Sindir'in evine dön. Mən Sindir'in evine dönmek istemiyorum hala. Çünkü burada iki tane troll var öldürəcəyimiz. Hala ondan əlavə olarak da ne kadar şey şüylərimiz var. Gözlə. Gözlə. Heimdall öldü. Gözəl. Hadi ya. Bax, mən kədər mədər söhbətini anlamam ama Heimdall it oğlunun tekiydi deyir. Onu bilirəm ki cındırın yekəsiydi. Neyse, heç kim xoşu gəlmir. Oğlunu əgər şey incidəcəydisə yaxşı gələmsən. 22-26 qüvvət savunma 22-26 verir bu da. Yox, bu gəlişdirilə bilir. Runika artırır. Bu da runika azalır. Bir düşman sərsəmkən tutmaq öfkə artışı sağlar. Can artırır. Amma dəyməyəcək. Bizim öz mızrağımız daha yaxşıdır. Elədimi? Hələ ki geliştirmeyi ola bilər, daha yaxşı şey için istifadə elədik. Tavlanmış metal, kaya kərəstəsi cüzə çeliyi. O, artık bunları elde edə bilirik. Maraqlı sual, biz nə vaxt şeyi elde edə biləcəyik? Azqar külsəsini. Məsəl üçün, mən zırhı gücləndirmək üçün... Bak, görürsünüz, səviyyəsini qaldıra bilərəm. Amma istəmirəm edəyəm. Station Burn plakardı. Bak, kaldıra bilərəm, buna bak. 133 olsun. Vabşey. Bunu üretmək bir şey. Aa, yox, onsuz da səviyyəsini kaldırmaq için bildim. Burası şansla qüvvətdən çox arı aparırıq. Qüvvət də bizim əsas zərbə məqsəyimiz, mənbəyimiz. Bu burası sırf belə kolleksiyada olsun deyə bunu şey eləyəcəm. Düzəldəcəm yəni. Savunma çox verən. Yaxşı. Yaxşı, yaxşı. Nəsə, məncə bu... Atreya bak, qabamda mal kim dayandı. Məncə bölümü burada bitirmək vaxtıdır. Bu epik səhnədə, bu epik momentdə. Bu bölümdə uf, uf, uf söhbətlər oldu. Uf, uf, uf söhbətləri baxarsınız. Yəqin ki, baxmışsınız buraya qədər gəlmişsiniz. Nələr oldu? Heimdall'ın anasını ağlatdıq.
onun itinin arasına ağlatdıq. Freyri xilas elədi, bizə təkmə verdi, buynuzu götürdü, da doğrusu bu borunu, hansı ki Ragnarok'u gəlməyini xəbər eləyər. Nəysə, poxa-poxa qatmış Haqri. Kehanətdən arxasıca qaça bilmə... Kehanətdən qaçmağa çalışıq, kehanət yenə də bizi tapdı. Nəysə, belə-belə söhbətlər axırı maraqlıdır görə necə olacaq. Hələ oyunun yarısına gəlib çatmamışım deyilənə görə. Nə mənədə yarısına yan görəvlər daxil. Çünki mən də oyunda bu dəqiqə yazır ki, 30-35% tamamlamışam oyunu. PlayStation. Yəni hələ çox videolarımız olacaq, belə çıxır ki. Sağ olun, xatırladım ki, Kral Games idi bizim sponsor oyun seriyasının. Kral Games PlayStation oyunlarını disklə yox, artıq birbaşa onlayn şəkildə ödəməklə ala bilərsiniz. Keyfiyyətli, əsas da zəmanətli. kralgames.az Mən isə sağollaşıram bir daha, növbəti videoda görüşənə dək.